Renault Logan və Renault Sandero avtomobilləri Azərbaycan alıcılarına artıq yaxşı tanışdır. Satış göstəricilərinin getdikcə artması isə onların rəğbət qazanmasından xəbər verir. Əlbəttə, bu, avtomobillərin qiymət-keyfiyyət mütənasibliyi və etibarlığı sayəsində əldə olunub. Lakin avtomobil sənayesində bir yerdə dayanmaq olmaz. Ən uğurlu modellər belə yenilənməlidir ki, rəqiblər müştərini qaçırmasın. Elə bu səbəbdən də Renault büdcə modellərini bir daha yenilədi. Və yeniliklərlə tanış olmaq üçün jurnalistləri Ukraynanın gözəl təbiətli məkanı Krım yarımadasına dəvət etdi. Onların ixtiyarına yeni Renault Logan, Sandero və Sandero Stepway modelləri verildi. Testlərin marşrutu Krımın cənubi sahillərində yerləşən füsunkar yerlərdən, Yaltadan, Artekdən, Baxçısaraydan keçirdi. Avtomobillərin eksteryeri daha müasir və radiator torundakı iri Logan'ın sayəsində ümumi korporativ stilə daha yaxın olub. Yeni Renault Logan yaraşıqlı və dinamik ailə sedanıdır. Salonda da həm ergonomika, həm də materialların keyfiyyəti baxımından xeyli irəliləyiş var. Təchizata Media Nav multimedia sistemi daxildir. Bu sistem MP3 də oxudur, əlavə USB port da var, Bluetooth çalışır və s. Renault Sandero hatchback-i də dizaynını dəyişib, eyni zamanda daha da funksional olub. Bagaj bölməsinin həcmi 320 litrdir. Arxa oturacaqlar 1/3, 1/2 nisbətində qatlanaraq bu məkanı daha da böyüdürlər. Daha bir yenilik Renault Sandero Stepway daha gənc alıcılara ünvanlanmış ekspresiv görünüşlü avtomobildir. Yüksək clearance sayəsində o sanki off-road ambisiyalarından xəbər verir. Yeni modellər Climate Control, Cruise Control, tam elektropaket kimi sistemlərlə təchiz olunublar. Biz bugün Renault'un yeni modelləri Logan, Sandero və Sandero Stepway avtomobillərinin press testlərini keçiririk. Bu tamamilə yeni modellərdir, onlar əvvəlki nəsildən olan avtomobilləri əvəzləyiblər. Marşrutumuz Simferopol'dan başlayaraq Krımın olduqca mənzərəli yerlərindən keçir. Odur ki, biz həm avtomobilləri müxtəlif yol şəraitlərində sınaqlardan keçirir, həm də təbiəti seyr edirik. Azərbaycan bazarında bu avtomobillər artıq mart ayından sonra təqdim olunacaqlar. Alıcılar iki növ mühərrikdən birini seçə biləcəklər, 1.2 yaxud 1.6 litrə cümlə benzin mühərrikləri. Sürət qutusu 5 pilləli mexanikadır. Renault Avrasiya bazarında, Qafqazda, o cümlədən Azərbaycanda inkişaf etməkdədir. Azərbaycan bazarı bizim üçün ən önəmli bazarlardan biridir. Ötən il satış göstərişlərində irəliləyişə nail olmuşuq. Bazarda payımız artmaqdadır və biz bu payımızı daha da artırmaq üçün əlimizdən gələni edirik. Bu yeniliklər bu il üçün hələ son deyil, tezliklə Azərbaycan alıcılarına tam yeni Megane və Fluence modelləri də təqdim olunacaq. Doing it well. Doing it.